Azərbaycanda koronavirus əleyhinə görülən çevik tədbirlər nəticəsində yoluxma statistikası maksimum şəkildə düşüb və hər gün demək olar ki, karantin rejimində yumşalamalar davam etdirilir. Bugünə də ölkədə ümumilikdə 336.338 yoluxma faktı qeydə alınıb ki, onlardan da 330.380-i sağalaraq evə buraxılıb. Hazırda 961 aktiv xəstə sayı mövcuddur. Koronavirus pandemiyasının Azərbaycanda tamamilə nə vaxt yoxa çıxması ilə bağlı proqnoz vermək çətin bir nə mənada. Əvvəl o pandemiya dünyəvi bir məfhumda, çünki bütün dünyanı ağuşuna alıb, o baxımdan da bunun yox olması yəqin ki, bütün dünya üzrə ümumi mənzərə ilə gedəcək. Digər bir tərəfdən isə Hindistanın delta ştammı dünyada sürətlə yayılmağa davam edir. Azərbaycanda isə yeni növ koronavirus infeksiyasının müxtəlif ştamlarının müəyyənləşdirilməsi istiqamətində tədqiqatlar davam etdirilir. Təbibi mətbuat xidmətindən verilən məlumata əsasən, bugünə kimi ölkədə koronavirusun Hindistan ştammı rəsmi şəkildə qeydə alınmayıb. Buna baxmayaraq, vətəndaşların epidemioloji vəziyyəti nəzərə alınaraq, müvafiq sanitariya və gigiyena qaydalarına riayət etmələri tövsiyə olunur. Görünən odur ki, bugün delta ştamı daha agresiv, daha yoluxucu, daha öldürücü, letallıq göstəricilərinə malik bir. Bundan sonra yavaşıma müşahidə ediləcək. Proqnozlaşdırır hər halda bu, çünki lambda ştamı artıq mövcuddur və bu ştamın yoluxuculuq və öldürücülük xüsusiyyəti xeyli aşağıdır. Və mutasiya prosesi getdikcə virusu zəiflədir və virus da mutasiya prosesi ilə tədricən yoxa çıxır. Mən düşünürəm ki, bu ilin sonuna qədər bu məsələlər yekunlaşmalıdır. Professor, tibb elmləri doktoru Adil Qeybullanın sözlərinə görə, koronavirusun delta ştamı artıq Azərbaycanda da mövcuddur. Azərbaycanda bunun olmasıyla bağlı bir mənalı rəyi yoxdur. Mən hesab edirəm, Azərbaycanda bu var. Çünki Rusiyada var, Gürcüstanda var, Türkiyədə var, bizdə necə olmasın. Azərbaycan qloballaşan dünyanın bir tərkibi səsdir, onun burada olması da tam realdır. Və biz bu ştamın Azərbaycanın olmasına hazır olmalıyıq. Operativ qərarca bir neçə qərarını yenidən baxsa yaxşı olar. Çünki bütün qərarlar epidemioloji vəziyyətə görə verilməlidir. Və epidemioloji vəziyyətdə olan dəyişiklik artıq bu müəyyən qərarları korreksiya Mütəxəssislər onu da bildirdi ki, vaksinasiya prosesinin intensivləşməsi və kollektiv immunitetə doğru müsbət tendensiya vətəndaşları arxayın salmamalıdır. Proses tam sönənədək qorunmalı, xüsusilə qapalı mühitdə karantin qaydalarına əməl etməliyik. Qeyd edək ki, bugünədək ölkədə 3.740.447 nəfər vaksinasiyadan keçib. Hazırda da koronavirus əleyhinə vaksinasiya prosesi davam etdirilir. Kamal Hüseynli, Space Xəbər.